Ана тіліміз тоғырлық яны бір күзітейш. Азыр, әрқайсы дөләтлерді ана тіл ясыйсы, мектәпләрі ічіліп, нұрғылыған педаи ұйғырлеріміз шәрәп білән, мәмнуният білән бұ хызметлерінің хөлдісідін чықуатыды. Аллахим, ішкі алем әжіріні бәргей. Аилдә маслашмаслык бу хезмәтләрне уңышлык илгәре сүрүштә яныла тәсир күрсәтәди. Әмма турышлык шәһәрдә ана тел мәктәбе юк шараиттымы, балаларның ана тел сәвисегә алайыда көңел бөлеп атканнар бар. Германиядә айрым-айрым шәһәрләрдә яшап аткан 3 сыңлымыз бар. Биренең 6, биренең 4, биренең 2 баласы бар. Heliqi balalar öydə özara oynusumu, ata anisi bilən paranglasımı uyğur tılı da pikirlişudu. Heliqi 6 balısı bar sanlımğa. Afrin sizgə, çoğu əmdi 13 yaşgən, yoldışınız xizmət tikən, həmisin hüdüsüdən çıxıb, ana tılığımı bək əkmiyyət beribsiz desəm, hədə, hazır biz cihat qılaylı desəkmü şərait pişmidi? Balını köp doğub, Yaramlıq uyğur qılıb tərbiyələş bizim cihadımız. Bu aldı bilən anıtıldın başını şikerək, dedi. Qalğan işki sınlımızın mu acayip əhmiyyətlik bal tərbiyələş usulları var. Avustraliyada bir sınlımız var. Yoldış yox. Üç balısını ravan uyğur tılda paranlışılğan, kitap oqub maqala yazalaylıqan qılıb tərbiyələvatıdı. İstanbul'da bir sınlımız var, yol dışı vətəndə. Bu yerdə 4 balısı var. Ailə, turmuş, oquş ğımidin sırt, balılarının ana tılığa şu qədər əhmiyyət bərgən ki, iliq balılar şundaq tatlıq qəşqər şivisi də gəp qalıdı. Yenə bir həmşirimiz var, yol dışı vətəndə. Balıları burun Misırda tuğulub, hazır İstanbul'da. 3 balısı var. Demek, balılar işki dövlətdə, işki xil til mühitidə yaşıdı. Amma balılar vətəndə çoğun bolğan balılarıq oxşaş paraqlışıdı. Ana, ailinin həmmə yükidin işinib, yenə ana til tərbiyisigə şu qədər əhmiyyət bərgən. Doktorluqda oqvatqan bir sınlımız bar idi. Ötgəndə sayahətgə billə çıxıb qaldıq. 4 yaşlı qızını mu billə ilib barğan. O qızcaq zukan bulup qaptikən. Dəmballıqda yenimizdə bar amal limon bolğaşqa suyini sıqıbla bir quşuq içirib qoyduq. Eliqi qızımız içib bulup, "Apa, bək çüçümelken, tilim uyuşub qaldı," deydi. Biz külüşüb getdik. Demək, sözdün süpət və halət təsvirlərini hiss qılıb bolğan gəp. Balalarının tilinin yatışıp ketip berişiğa, etrafımızki muhittin veya ki mevcut bulmağan bazı şaraitlerden bahane izdigimiz kilidu. Men yukarıda misilgi alğallar, yaşavatkan rayollarda birden digüdek ailler. Yine bir uyğurunu körüş üçün netçi 10 kilometrla yol yürüdü. Alayıdı bayram, yeğitler bolmasa, küçük balalarının öz ara körüşüp, paranlışış, Oynaş pürstümü yox deyərlik. Ana tılımızğa əhmiyyət berimizlə deydikəmiz, çoxum hər qandaq şərait üstüdün qalib gələləyimiz. Yenə bir qızıq işin dəb berək. İstanbuldaki məlum bir uyğurca ana dil yəsisi də atısı uyğur, apısı özbək bir qancı balılar barkən. Tənəppüs bolğanda heliqi balılar bir yərgə gəlib özbəkçə paranışıb oynaydıkən. Uyğur balılar bir yerge kilip Türkçe paranlaşıp oynaydıken. Az bir kısımlardan başkası. Okutkuçuları Uyğurca paranlaşınlar deyliken. Hə maqul dəb bir azdın kiyin yine Türkçe'ye kitip kalıdıken. Okutkuçu bunu qandaq oğuşamiz dəb başqa durup ata anılarını küzütübdü. İliqi Özbek apılar kilidiken balılarığa. Somkanı al, ayığını kəy. Degende gəplərinin həmisini özbəkçi deydikən. Yeliqi ağzı özlüqdən türkçigə ketidğən balılarının apıları balılarığa.
сомканга нәрсәләрен тулык салдыңмы? Аны кылдыңмы? Маны кылдыңмы? Дигәндәк ва башка кепләрне түркчә сорап, түркчә параңлашканча чыгып кете дигән. Мана сылыш турма. Ата-ана диккәт кылмаса, мәктәп бу берип булалмайды у ана тел тәрбиясене. Ата-ана чиң турса, мәктәпкә бармаймы алалайды у ана тел тәрбиясене. Аны тил билген кишинин иззетин кылгым килор. Аны тил билген кишинин иззетин кылгым килор. Аны тилни агзедин алтын берип алгым килор. Аны тилни агзедин алтын берип алгым килор. Ey ana til bizge sen qalgan uluglardin nishon Ey ana til bizge sen qalgan uluglardin nishon Sen bilen rohi zeminda iftixorlangim kelur Sen bilen rohi zeminda iftixorlangim kelur Ey ana til bizge sen qalgan uluglardin nishon Sen bilen rohi zeminda iftixorlangim kelur Sen bilen rohi zeminda iftixorlangim kelur